Hindistanda güclü yağışlar nəticəsində 4 nəfər ölüb, 50-yə yaxın şəxs isə itkin düşüb. Himachal Pradesh ştatında yollar su altında qalıb. Hindistanın mərkəzindəki Madhya Pradesh ştatında isə güclü yağışların sonra evin divarlarının çökməsi nəticəsində 10-15 yaş arası 9 yeniyetmə ölüb. Hadisə dini tədbir zamanı baş verib. Uşaqlar dağılmış evin yaxınlığında quraşdırılmış çadırda olublar. Divarın çökməsi nəticəsində isə 2 uşaq hadisə yerində, daha 7 nəfər isə xəstəxanaya aparılarkən dünyasını dəyişib. Hindistan Meteorologiya Departamenti avqustun 7-sinədək bölgədə güclü yağışla bağlı xəbərdarlıq edib.